Başka ad demişəm. Bəhruz demişəm ki, Bəhruz bu cavabı göndərdi. Yəqin ki, belə o bir dəqiqə. Həyəcanlandım. Ay, 36, 43-cü sualda cavab 40 imiş. Ki, müəllim, Murad Şərifov, cavab 36 deyil. Onun mesajı yaxşı ki, gözümə dəydi. Allah mən tərəfdədir. Allah mən tərəfdədir. 43-cü sualda cavab 40 imiş. Mənim cavab vərəqimdə cavabı 40 yazmışam. İstəyirsiniz baxın. Bax, sizə göstərim. Uşaqlar baxın, mən göstərirəm hal-hazırda ki, mən doğrudan da Bax, 40 görürsünüz. yazmışam cavab Bax, kartımda. görürsünüz. Mən 40 yazmışam. Görürsünüz. Saçtım hemen. Həyəcanlandım. Yani gördüğünüz gibi ama insanlar orada benim artık tahsilime, bilgime, eziyetle illerden aldığım tahsile artık öz münasebetlerini bildirmeye başladılar. Ey uşaqsız, böyüyersiz, başa düşersiz. Yani kime aitti o, ona aitti bu sözler. Burada biraz da ekran, internet ora bak görün ne hala düştü. Uşaqlar yazılarken elime internet gitti. Ekran gitti, Zavid İbişov yazıp ekran gitti. Allah, biz 44. sual gözleri 1.37, 35. saniyede gelip. Burada da neyse deyirler. Deyirler ki, müəllim orada da dikkatsizliği olur. O dikkatsizliğiniz olur. Ben deyip göstereyim ki, uşaqlar siz düz deyirsiniz. Ben burada 27 hesablamışam ama siz düz deyirsiniz. Orada cevap hakikaten 9'du. Onu da deyirler ki, müəllimə canlı yayın bitmemiş. Düzeliş eləyin. Ben deyirler, yaxşı ki, Allah yüzüme bakır. Canlı yayın etmemiş. Artık onu düzeltirəm. Tabii ki. Yani bir 17. sualıydı bir de. Bir de hansı sualıydı ki orada böyle olmuştu. Böyle bir problem. Bilmem. Sağlık olsun. Şimdi 44. sual gelecek. 1.37-35'te. Korkuyorum ekrana çok tıklayarım. Ekran kaydedici dayanar. 25 saat yok. Benim 4 günümü alır bu yarışma. Gösteririm. Deyirəm skaler hasili değiller. O burada deyirəm ki ben skaler hasil cevap kartımda -26'dır. Böyle danışır uşaqlarla. Buradan da elimi tutmuşam ki o cevaplar birden görünür. Ama o cevaplar artık çoktan gelmişti. Gelmişler. 43'e kadar artık suallar gelmişti. Burada biraz vərəqi götürəndə orada cavabınızı biraz hə, deyirlər, mənim skaler hasilə düzəliş eləyim, mən eləyirəm. Deyirəm uşaqlar, bəli, mənim cavab kartım mənfi 26'dır, bəs aşağıya baxmışam da, deyirəm onlara 6'ya bax. Orada. Əslində mən düz hesablamışam, ama bəzi adamlar mənim hesablama prosesimə öz münasibətlərini bildirirlər. Biz burada yubanırız biraz. Artık 44. sual 1.37-35. saniyede gelir ve 44. sualda doğru cevap çok maraqlı bir misalıydı. Logaritma. Tayin oblastı olmadı o da. Geldi gördünüz mü? 1.37-35'te geldi. Şimdi gelin bakalım. Ya Allah 1.37-35'te 1.37-35'den sonra 0.1.1.2 burada doğru cevabıydı. Ve biz bakırız söhbətlere. 1.37-35 0.1.1.2 cevabı mənim, kimin adı da Vüsal Bağırzadə. İndi gəlin baxaq görək doğrudan mı Vüsal Bağırzadə. Yani bu səhər yazdığım, səhərdən də gecəyə qədər 100 dəfə baxdığım. İndi də ekran kaydedici ilə sizinlə bərabər baxıram. Sıfır iki yazılar. Bak Vüsal Bağırzadə görürsünüz. Bir tane bak. 1.38 02'de Vüsal Bağırzadə 0.1.1.2 birleşme aralığını bize cevap kimi gönderip ve onun cevabı düzgün qeyd alınıb mənim vərəqimdə ama orada başkasının adı deyəsən canlı yayın zamanı yazılıb. Belə. İndi devam edirik uşaqlar. 45. suala 1.40. 55'te gelmeldi. Ötürək bunları. Burada Türkan Orucavan adı yazılıb ama gördüyünüz kimi. Bir 45'te.
geldi. 1.40-55'te gördüğünüz gibi indi. 1.40-55'ten sonraki cevaplara bakıyor. Burada cevap mənim sonsuz, müsbət sonsuzluğu idi ve Emir Rasulov mənim qeydiyyatımda qalibdir. İndi bak 1.40-55'ten sonra mənim sonsuz, müsbət sonsuzluğu kim göndərib? 1.40-55'ten sonra. 1.40-55'ten sonra. Bu da Emin Resulov 1.41.11'de bakın. Yoxdur yuxarıda. Bu fərdi hazırlık o kadar özür mesaj yazırdı uşaq. Bu mənim sonsuz müsbət sonsuz 1.41.11'de Emin Resulov görürsünüz uşaqlar mənim kağızımda da odur. Belə devam edirik inşallah görək ne olur. 46. sual indi gələcək. 1.42.44. saniyede bunları ötürək. Və mən burada həqiqətən Emin Resulovun adını yazmışam. Ve 46. sual gelir. Bir 43-44. saniyede geldi. O geldi. Gördünüz 1.43-44'te geldi. Ve burada doğru cevap 64 pi'de ve 1.42-44'ten sonraki cevaplara bakırıq. 1.42-44'ten sonraki cevaplara bakırıq. 64 pi doğru cevaptır. Ayxan Mehmetli burada 1.42-51 Ayxan Mehmetli hemen saniyede 64 pi gönderir. Yuxarıda 64 yazanlar var ama 64 pi burada doğru cevaptır. Hatta sualı izah edirəm. Ayxan Mehmetli qalibdir hal-hazırda. Onun da adını düz görmüşəm, həqiqətən. Və burada hətta izah edirəm mən yazıq. Blanşet əlimə götürdüm və izah edirəm. 47-ci sual gələcək 1.44-49-cu saniyədə. Gəldi. 1.44-49'da geldi ve 1.44-57'de artık cevabı gönderdiler ve burada doğru cevabı benim kağızımda Kenan İsmailov 1.44-57'de ve gördüğünüz gibi hakikaten de indi gece baktığımızda da o da bakın 1.44-57'de Kenan İsmailov 2-2 ve ben burada başka bir adamın adını yazıram. Sekizinci sual çok güzel sualıydı ve bu 1.46-27 saniyede gelir ekrana ve 1.46-28'de artık cevap görsənir. 1.46-27'den sonraki cevaplara gelin baxaq, mesajlara gelin baxaq. Burada artık uşaqlar biz mənə ne deyirlər? Deyirlər ki, müəllimə, deyirəm. Bir 46-27'de bu gelir. Bu 1.46-28'de artık Günler Babayeva iki kökte altı gönderir. Burada doğru cevabı. Bunlar bana yazırlar ki bəs suallar görünüp, cevaplar görünüp iki kökte altı Günler Babayeva. Ondan qabaq Aynura Səfərova var iki kök 1.46-25'de. Ama bu sual 1.46-25'de gelmiyor. Baxın bir tane baxın. Bir dakika. 20, 21, 22. Bak, gelen de ben tıklayacağım. Bak. Geldi bak. Dayandırdım. Bu 1.46-28'de gelip ama Aynura Səfərova. Bu kızın kız yazırdı ya. Aynura Səfərova 2 kökte 6 1.46-25'den içe gelip. Mənim maraqlıdır. Həmçinin izləyiciləri də maraqlıdır. Bax, bu canlı, bunu ekran qayd edicini ona görə çəkirəm. Amma ürəyimdə qalan bəzi sözləri sizə öyrədim. Sizə iradımı bildirin və sizə minus səhətlərinizi öyrədim ki, uşaqsız. Ağıllı olun, böyüyün, başa düşün həyatı. Bilirsiniz, yoxsa mən deyərəm, mən nəyimə gərək özü bilər, öz həyatıdır. Amma mən sizə doğru yol göstərmək istəyirəm. Ona görə burada bu söhbətləri sizlə eləyirəm. Bu
Olmaz axı, belə insan belə haqqa girməz, haqqı yeməz. Əgər sən bu cavabı, indi burada artıq mənə deyirlər ki, müəllimə cavab görsənib. Çünki mən o cavabı ora gətirəndə o cavab görsənib. İndi bu Aynura Səfərova 1.46.25-də cavab göndərib, sual gəlir 1.46.28-də. Bunu bir saniyə belə cavab vermək çətindir. Buna necə cavab verirlər? Bir saniyə cavab verirlər. Yəni o mümkün deyil, hətta vaxtından qabaq. Ona görə burada əziz şagirdlər bildirir ki, müəllimə cavablar görsənib. Amma 1.46.28-dən sonra orada Gülnar Babayeva da yazır 2.46. Yəni eyni saniyədə onu biz burada Aynura Səfərova 1.46.31-də. Yəni o yenə həmin qızdır. Yuxarıda da yazıb, aşağıda da yazıb. İndi mən neyim? Ona qalsa onda gəl götürək 1.46.28-də Gülnar Babayevanı. Əgər onun yenə də o günahı kimin boynundasa onun boynunda qalsın. Ona görə mən 1.46.25-i daha götürə bilmərəm. Aynura Səfərova 1.46.28 2.6 Gülnar Babayevanı yazıram. Yəni ki, günahı kimin boynuna qoy onun boynuna olsun. Amma əgər xanım qız sənin də əgər varsa bir məqamın mənə yaz ki, müəllimə üzr istəyirəm. Bəs mən həqiqətən o cavabı siz kağızı ekrana gətirəndə görmüşdüm. Mən arada gətirdim mənfi 26 göstərmək. Burada şu mənə bildirdilər müəllimə cavablar görünüb. Hətta mən yazıq sualı izah eləməyə çalışan başqasının adını yazıram. Yəni onu deyirəm uşaqlar. Birinci videomda dedim. Yəni başqasının haqqına girməyin. Kim sualı tapırsa qoy onun haqqı, qoy onun xalı, qoy onun qalibiyyəti olsun. Cavab atmaqdır, yalandan rəqəmləri yazmaqdır. Onlar hamısı yalancı işlərdir. Belə işlərin dalıyca getməyin, ağıllı olun. Burada Pərvanə Əliyeva adlı izləyici. Mən ikinci sinifdə oxuyuram. Bu mənim bacım qızıdır. İkinci sinifdə oxuyur Bakıda, orada orta məktəb, ikinci sinifdə adı Mədinədir. Salamlayır Mədinə səni, sarışın qızımdır. Hətta orada bəzər yazır ki, burada ikinci sinif şagirdi də var, yəni o mənim öz bacım qızıdır, xəttə girib. Bəxtiyar Mirzəyev deyir ki, haqsızlıq olmasa edərik. Yəni ki, bunlar dislike edənlərdir ya. Yəni 40 üzəri dislike alıb videomuz. Amma 500 üzəri like alıb. Yəni bu dislike edənlərdir ki, bunlar yazırlar belə. Orada yazırlar ki, dəyişin suallara zəhmət olmasa. Emir Əzov yazır. Deyir, müəllimə cavablar görünüb. Dəyişin suallara zəhmət olmasa. Yaxşı ki, Allah mənim tərəfdədir ki, burada yoxsa mən sualları həmin canlıda dəyişə bilməzdim, ölərdim mən. Suaları mənə neçə gün qabaq hazırlamışdım, seçib hazırlamışdım. Bu ehtimal da xoşuma gəlmişdi, aşağısının materialı idi. Amma ki, orada artıq uşaqlar mənə deyirlər ki, müəllimə cavablar görünür və suaları həmin dəyişin və mən də dəyişirəm. Artıq dəyişirəm. Şimdi ben görürüm, hiçbir müəllim görməz. Dünyasında, tarixində. O demək deyil, mən bekaram. O demək deyil, mən sağlamam. Xeyir, sadəcə söz vermişəm, sözümün üstündə durmalıyam. Başqa çıxış yolum yoxdur. Yəni, son gəlmə anına baxaq. Mənim kağızımda 1.51.45-ci saniyədədir. Bu gəldi. Doğrudan da elədi. 1.51.43. Götürək, 1.51.43. Vüsal Fərid, mən də qalib dedi. Görəyə həqiqətən odur mu? 1.51.45-43-dən sonra bir bölüm burada doğru cavabıydı. Emir Əsulov, Vüsal Fərid 1.51.50-dir. Emir Əsulov 1.51.49-dadır. Hemen 1.51.50 Vüsal Fərid yanımışa. 1.51. Emir Əsulov başladı. Emir Əsulovdur ben. 1.10. 1 bölüm. 1.51.49 değil mi Resul? Emin Resul.
Bu iki nəfər mənim adımın əzbəri olublar. Vüsal Fərid çempionumdur. Burada Vüsal Fərid'in, onu deyirəm de, mən Vüsal Fərid'in adını yazmışam. Amma ki, Emir Rəsulovdur. Belə demək istəyirəm indi. Bu iki nəfərin adı onsadır. Burada deyirlər ki, müəllimə 1:30-dur. Diqqətli baxın. Hətta mən dünən bəzi yorumları cavablandırdım. 1:30 deyildi. Orada vuruqlara ayrılır. Məxrəz gök deyik. Burada deyirəm ki, hə, görsəni. Məsələn, gətirib mənfi 26-nı göstərəndə bunun ucu görsəni bəmin vaxtı. Ucu görsəni burada. Görsəni bəmin vaxtı. Ucu görsəndiyinə görə biz artıq o sualları iptal etməli olduq. Onlar necə görüblər onu bir saniyə içində? Həqiqətən də elə görmə ehtimalı var idi. İndi artıq axırıncı sual gəlir və Rəşad Rəhimzadə deyəsən onun qalibi olur. 1:54-59-da gəlir deyəsən nə mövzudan qoyuram bilmirəm yadımda deyir. Ya Allah kömək ol. Bu silsilədəndir və burada və 1:54-59-da gəlir və 1:55-06-da artıq doğru cavab göndərilir. Ya 1:55-06-da. Bir dəqiqə. 1:55-06 niyə yazmışam elə? Bir 55, 54, 59. Burada başqasından da yazıram. İndi Tapazyonun qalibi. Narahat olmayın. 1:55, 54, 59'da. Burada qarşı biraz mesajları. 6:28 mesajı gəlir düşüb bura. 22. Burada 1:55. Burada yuxarıda var. Deyək. Biraz qarışıqlığı var. Yəni internetlə əlaqədar olaraq 1:55-06-da Rəşad Rəhimzadədir. Onu video bitdikdən sonra mən yenə bir dəfə də baxaram. O da 1:55-06-da 22:5. Belə videomuz artıq burada sona çatır. Bir daha yarışmaçılara yenə də burada ekran qaydedici vasitəsilə öz təşəkkürümü bildirirəm. Və bu 3 gün, 4 gün, 5 gün, 5 gecəyə mənə başa gələn bu imtihanı, bu yarışmanı haqq edən hər kəsə öz təşəkkürümü bildirirəm və halal olsun deyirəm, halal xoşunuz olsun deyirəm. Amma uşaqdılar, nadandılar, böyülüyüm mən də qalsın, həmişə demişəm, səbirli olacaqam və bəzi izləyicilərə zaten əngəllədim və bəzi izləyicilərin doğru cavabını verdim və üzr istədilər çox. Əksər izləyicilər məndən üzr dilədilər canlı yayın bitdikdən sonra. Bax, belə oldu həmişə. Üzr istəməyi bacaran, etiraf etməyi bacaran, ağıllı olun. Siz bizim gələcəyimizsiniz. Müəllimlərinizin qiymətini bilin, valideynlərinizin qiymətini bilin. Allah dünyamıza da sakitçilik versin. Allah sizə də can sağlığı, zeyin açılığı versin. Dərslərinizi yaxşı oxuyasınız, yüksək bal toplayasınız. Valideynlərinizi sevindirəsiniz. Məni də sevindirəsiniz. Amma mən əslində çox əmək vermişəm bu kanala. Heç kəsin vermədiyini vermişəm bu iki il ərzində. İstədiyim sevgi olub, çox olub. Sevgilər, təşəkkürlər. Çox olub, 23.000 üzəri izləyicim var, amma bu mənə bəs etmədi. Etmədi. Yəni, o demək deyil, mən qarşılıq gözləyirəm, heç bir qarşılıq gözləmirəm. Sadəcə, insanlar niyə hörmət etməyi bacarmasın, niyə sevməyi bacarmasın, insanlar niyə fərq qoymur. Mən 9-10-11-in dərslərin kanalımda çox əmək vermişəm, hədən artıq 1300-ə yaxındı artıq video dərslərim, amma İstədiyimi götürə bilmədim. Sağ olun, gecəniz xeyrə qalsın. Sağ olun, salamat qalın.